Bir daha salam aziz dostlar. Sport Kulesi 105 FM veya Baku Sportik TV YouTube kanalı vasitəsi ve Instagram kanallarımız olarak müvafiq olarak körpü yayınımızda her birinizi ürəkdən salamlayırıq. Rəsul Xalıqovun kameramanlığında, Anar Nəbinin şərhində her birinizi ürəkdən salamlayırıq əziz dostlar. Nübüqar Nadirov Azərbaycan futbolunun çox önəmli bir siması, məşhur bir siması, Baku Sporting Futbol Klubunun icraçı direktoru. Bəzən olur da rəhbərlər, prezidentlər, klub rəhbərləri, prezidentləri, icraçı direktorları, idman direktorları və s. və laxır rəhbər vəzifələri təyin olunur. Onlar öz kreslolarını daha çox sevirlər və kreslolarından tərpənmirlər. Amma gördüyünüz Nadirov Alazıda meydançada öz profesionallığıyla, öz peşəkarlığıyla öz futbol sillərini elə uşaqlara aşılayır əziz dostlar. Baku Sportingdə top quran uşaqlara. Gözəl görüntülər var. O görüntülər Fərid Məmmədov 12 komandasının, mənim 11-i Eşə Məmmədovun məşq prosesini çəkərkən danışdım. Fərid Məmmədovun rəhbərliyi altında hal-hazırda məşq prosesimiz davam edir tam sürətlə. Və 12-dir hal-hazırda bu məşq prosesi, dostlar. Həftədə 3 dəfə olmaqla gerçəkləşir. Minimum 1, maksimum 2 dəfə olmaqla da el-eliyə mənim səsimdə düşdü. Minimum 1, maksimum 2 dəfə olmaqla da yoldaşlıq maçları, müvafiq yarış qrupları ilə keçirir əziz dostlar. Gəlin susaq görək Fərid Məmmədov və Vüqar Nadirov uşaqlara nələr aşılıyır. Oyna, oyna, ibio deyən Nadirov əziz dostlar. Canlı canlı, hamısı canlı canlıdır. Bravo. Baku Sporting TV və Baku Sporting TV ilə bərabər Sport Plus 105 FM YouTube kanalı vasitəsi. Baku Sport TV. Baku Sport TV. Tamam, bu yanlışını düzəltdi. Baku Sport TV. Baku Sport TV və Sport Plus 105 FM YouTube kanalını abunə olub verilişlərimizi, videolarımızı, çəkilişlərimizi, müsahibələrimizi izləyə bilərsiniz. Baku Sport TV və Sport 105, Sport Plus 105 FM əziz dostlar. Deyəcəksiniz, nə qəliz adlar, nə çətin adlar, amma yox. Baku Sport TV və Sport Plus 105 FM YouTube kanallarına abunə ola bilərsiniz. Vüqar Nadirov alasa cərimə zərbəsi, doğru mu vurur? Bəli, bəli. Vurdu. Bəli. O, birazdan bizə flash müsahibə də verəcək. Flash müsahibə olacaq o. Və Nadirov olan söhbətlərimiz olacaq. Amma flash müsahibəmiz birazdan olacaq. Amma biz istəyirik həm Instagram, həm də YouTube kanallar vasitəsilə canlı olaraq. Bunlar canlı deyiz dostlar. Sizə təqdim edirik. Baku Sporting 12 komandasının hazırlıq prosesi, məşq prosesi tam sürətlə, öz gücü ilə, qüvvəsi ilə davam edir. Baku Sporting futbol klubunun icraçı direktoru Vüqar Nadirov və Baku Sporting 12 komandasının məşqçisi Fərid Məmmədov öz futbol stillərini uşaqlara aşılayır. Seyid toplaydı. Diyev. Oy, bravo! Diyev. Bəli. Vüqar müəllim başla. Bu, indi olan hal-hazırda... Hal-hazırda bu məşq prosesi keçirilir. Məşq zamanı olan bu oyun. Futbol maçı kimi qiymətləndirilir. Bəli, bəli, bəli. Neçə-neçə oynayırlar? Dördün dördə. Dördün dördə. Mini futbol. Bir komanda Fərid Məmmədov, digər komanda Vüqar Nadirov deyəsən. İstiqamət verir. Bəli. Bu kişilərin hamısının adları bilir mi əzbər hal-hazırda 8-inin də, 4-ün 4 olanları yoxsa yox? Yox, elə mi? Xeyr, tamam. O tərəfdə də daha bir məşqçimiz var. Bəli, o tərəfdə də Ramiz müəllim, qapçılar üzrə məşqçimiz. Qapçılar üzrə mi, yoxsa 19-dur? Qapçılar üzrə. Qapçılar üzrə. Tam qapçılar üzrə məşqçi Ramiz müəllim o tərəfdə. Stadionun öbürü tərəfində. Neymən? Nadirov. Topa çatdı. Çatdı. Stadionlarda ekran vasitəsilə
arenalarda gördüğümüz Nadirov bugün öz futbol bilgilerini uşaqlara arşivləyir. Yaşıl meydança bölüşür. Bəli, yaşıl meydança da bölüşür. Tamam, nə razıyam. Daha bir canımız rəbəsini. Vüqar Məli və gol. Və əla. Vüqar Nadirova xas olan daha bir gol. Flash müsahibələr olacaq. Bəli, bəli. Zərbə! Allah verir, dəyəşdi! Bu oldu tərək edici, Allah verir! Əgər siz də uşaqlarınızı Baku Sporting-ə yazdırmaq istəyirsinizsə, əziz dostlar, bizim həftənin 3 dəfə olmaqla məşq proseslərimizi uşaqlarınızı yazdıra bilərsiniz. Bunun üçün Ruslan 93 İdman Kompleksinin və Baku Sporting-in bazasına məşğul yazıla bilərsiniz, əziz dostlar. Və daha bir filialımız sizə bizim masa hazırdadır, 13 komandamız masa hazırdadır ki, uşaqlar Baku Sporting-ə tam ödənişsiz şəkildə yazdırmaq istəyirsinizsə, Baku Sporting-ə üz tuta bilərsiniz. İstedadlı, bacarıqlı, kölgədə istedadlı qalmış uşaqlarımız varsa 5-13 yaş aralığında Baku Sporting-ə gətirə bilərsiniz. Danışmaq məndən, izləmək sizdən Baku Sporting TV YouTube kanalı və Sport Plus 105 FM YouTube kanalı vasitəsilə ortaq həm Instagram həm də YouTube-dan canlı yayımız davam edir. Zərbə. Ay ay ay. Hava şəraiti də əlverişlidir futbolçularımız. Çox gözəl hava var. Çox gözəl hava var. Həqiqətən çox gözəl hava var və artıq yazın yeni hiss edirik. Paytaxt Bakıda və Abşeron yarımadası hazırda mülayim cənub küləyi əsir. Parçalı buludlu hava hökm sürür. Ara bir günəş də özünü göstərir, amma nəzərə alaq ki, artıq biz günün ikinci yarısını yaşayırıq. O yüzden günün batması və havanın nisbətən günortadan fərqlənərək sərinliyə doğru getməsi normal əziz dostlar. Biz istiqamətimizi də dəyişə bilərik. Yəni ancaq bir istiqamətlə çəkməsək daha istiqamətimizi dəyişə bilərik və ona görə də nəzərə alın ki, stadion, aha elə mən onu demək istəyirəm. İki yerə bölünüb. Ona görə də bu yerdə olan, mən tərəfdə olan bölümdə nələr var? Gəl onu söyləyək. Mən bölümdəki şu tərəfdə o məşq. Burada da düşünürəm. Burada da mini futbol gedir. O komanda hansı komandadır? Yəni o da təbii ki, o da Fərid müəllim komandasıdır. Bəli, bəli. Fərid müəllim komandası. Fərid müəllim iki yerə bölüb komandanın və hal-hazırda stadionun sağ cinahında belə deyək. Məndən sağ tərəfdə gördüyümüz məşq prosesində də mini futbol davam edir. Sol tərəfdə isə Vüqar Nadirovun istiqamətləndirdiyi və fikir verin. Çox intensiv və dinamik məşq edir. Onu da qeyd etmək lazımdır. Toplu çalışmalar əslində qalsa burada ön planda. Çox vacibdir, bəli. Birazdan flash müsahibə olacaq Vüqar Nadirovla. Flash müsahibə olacaq Vüqar Nadirovla birazdan əziz dostlar. Sizsə Baku Sport TV. Bəli, bəli. Baku Sport TV və Sport Plus 105 FM YouTube kanallarına abunə olub
bizi izleyebilirsiniz. Hem de Baku Spor YouTube kanalı ve Baku Sporting 105 FM Instagram sayfalarından var aziz dostlar. Onu da nezerinize çaktırıp. Meydan çana sağ tarafında gedən mini futbol məşqində bu tərəfində gedən mini futbol artıq, istiqamətdə dayanıb sizi də çox yormaq istəyirik. Artıq dayandı. Dayandı eləmi? Yəni həm sağ həm sol tərəfdə cavablı qollar müşahidə olunur. Yəqin birazdan su fasiləsi də olacaq. O su fasiləsində də nələr isə canlı yayında uğurlamalar çalışacaq. Və oyunçular tez-tez dəyişirlər yerlərini. Sağdan sola gedirlər, soldan sağa gedirlər. Təbii ki, bu yoldaşlıq maçlarına öncə hazırlıq və AFFA'nın bayrağı altında keçirilməsi nəzərdə tutulan çıqqiyyatda intensiv hazırlıq prosesini özündə ihtiva edir, əziz dostlar. Rüdar Nadirov geliş oyna deyir, əziz dostlar. Səlid Məmmədovu görəcək sizindir. Ekranlarda Fərid Məmmədov olacaq və U12 komandasının məşqçisi hal-hazırda öz futbol sürülərini uşaqlara aşılıyır. Kənanı yedir. Hə dostlar, deməli Bayram geniş oyna. Tamerlan. Ne baş verdi? Rüdar Nadirov ekranlar bu tarafa oldu az önce. Baku Sporting uşaqlara öz formalarını tam ödəniş şəklində təqdim edərkən çempionatda iştirak edən komandalarda top qolan futbolçulardan gedir ki 10, 11, 12, 13 komandamız çempionatda iştirak nəzərdə tutulur və onlara o yüzden formalar təqdim olunur. Hər bir lazım olan nələrsə varsa təmin olunur Baku Sporting olaraq. Sizin də istedadlı, bacarıqlı futbolçu, gələcək futbolçu ulduzları varsa evlərinizdə yer axtarırsınız. O zaman Rüstam 93 idman daha bir zərbəsi və bu dəfə qapıçı seyf edə bildi. Rüstam 93 idman kompleksi Qaraqarayeva yaxınlaşa bilərsiniz və masasında daha bir Baku Sporting filialımız var. Dostlar. Baku Spor TV YouTube kanalımıza abone olabilirsiniz. Sport Plus 105 FM YouTube kanalımızda abone olabilirsiniz. Ortak yayınımız. Zərbə. Nə baş verdi burada? Burada Rüdar Nadirov iti ötürmə verdi. Ancaq müdafiəçi bu ötürməni çıxarda bildi. Az qala biz də dənəcəyik. Yəni, sadəcə ola biz də rakursu dəyişməliyik. Düşünürəm, biraz qapı tərəfə geçsək. Elə top bizə dəyəcəkmi? O vacibdir. Yəni, məşq prosesini bölməməklə topun bizə dəyməməsi çox vacibdir. Yəni, yan xəttə dursaq belə, bizə top dəymə ehtimalı da var. Hər halda onu da gözləməliyik. Top qara məni basınca, qoy mənə qaranı mən basın. Top bizə dəyməmiş. Biz özümüzü... Oy Allah, çox qalıyam. Qapının düz yanındayıq da. Bəli, bəli. Düz böyründə. Bəli. Və... Arada qapının içindən çəkib, sizi şu qasalı bilmək olar. Nə baş verdi? Top gəlirdi bizim kameramıza doğru. O Avropa futbollarında kimi arxa kamera, qapının arxasından görüntülər yadıma düşdü qapının önünə gələndə.
ve Karnavrov'un daha bir ötürmesi. Zərbə və qapıçı seyf etdi. Yox, qapıçı təmiz qaldı mı? Xeyr. Hə. Qapıçı. Qapıçı səhvində deyil. Bir de onu özünə toşar. İgid, adı nədir səni? Qapıda duran. Tamirlan. Bəli, qapının bu üzünə Tamirlan qapıçımız. Digər qapıda isə... Onu da öyrənərik. Hüseyin. Hüseyin. Bəli. Məmmədov Hüseyin. Bəli. Hüseyin Məmmədov. Bizim sahibimiz. Və yenə də komandalar yerlərini dəyişdi. Yerlərini dəyişirlər. Müvafiq olaraq bu dəyişikliklər olur. Bəli, bəli. Çox gözəl havadır. Bilmem, mənim bəxtimdəndir, nədir? Amma çox güzel havadır hazırda. Biz düşünürəm biraz da sol tərəfi, daha doğrusu sizdən sağ tərəfi çəkək. Qapının arxasından Avropa kameraları kimi görüntü götürmək istəyirsə. Bəli. Uşaqlar deyəsən kiçik bir konflikt yaşayırlar, amma yaşamasınlar. Bak, bu Sportingdə olan uşaqlar hamısı dostu. Bu futbolda baş verən bir haldır. Bəli. Yəni... Normal bir şey, yəni bu olur. Futbol həyəcanından doğan şeylərdir bunlar. Təbii ki. Futbolda hər zaman anlaşılmazlıqlar baş verir. Laq qapıya kiçik futbol oynamağım gəldi. Deyər ki, Bakı Sporting uşaqları bizdən daha yaxşıdırlar deyə özümüzü saxlayırıq. Necə ki, zamanında kimlərsə futbolçu olmaq arzusu ilə, eşqi ilə yaşadı, yandı, amma nə fayda futbolçu ola bilmədi. Niyə ola bilmədi, artıq o başqa məsələnin söhbətləridir. Mən artıq mövzunu bildim. Deməli, dostlar, Bakı Sport TV və Sport Plus 105 FM YouTube kanalı və Instagram səhifəsinin bərabərliyi ilə canlı yayını sizə təqdim edirik. Vüqar Nadirov stadionun baş tərəfində, Məmmədov ayaq tərəfində məşq hazırlıqlarını bəli. Tamam etdirir. Qalaz da biz ekranlarda məhz Fərid Məmmədovu görə bilərik. Flash müsahibələrdə Fərid Məmmədov da iştirak edəcək. Eləcək, Fərid Məmmədovdan da. Hətta mənim fikrim var ki, flashdə uşaqlardan da məşqdən sonra nələrsə uğramağa çalışaq. Hər halda bu əla bir fikir olar. Bu, o futbolçular istisi o kameralara yaxınlaşıb müsahibə alırlar. Çempionlar Liqası, Avroliqa, çempionat oyunlarında və yaxud da milli oyunlarında. Dünən Azərbaycan milli komandası Serblərlə oynadı. Bakı Olimpiya stadionunda keçən oyunda 3 gol vuruldu. Qardaş ölkə Türkiyə Latviyayla gözlənilməz sensasiyon heç-heç elədi. Halbuki Norveç və Hollandiya qələbələrinə onlar sevinmişdilər. Neysə, qayda özümüzə. Ruslan 93 idman kompleksində isə futbol oynamaq üçün, futbolun sirlərini öyrənmək üçün lazım olan imkanlar var və Bakı Sporting Futbol Klubunun Ruslan 93 İdman Kompleksi meydançasında canlı yayımızı davam etdirdik. Çox gözəl bir qapıçının başı üzərindən gol vuruldu. Tamirlanın məhz. Tamirlanın başı üzərindən vuruldusa, deməli o yeri boş saxladı o yəqin ki. Ona görə qapıçı... Yəni, uşaqların arasında kiçik konflikt. Əsas odur ki, havada soyuqluq yoxdur. Əsas odur. Amma futbolçular örgəşib istənilən havaya. Yay, kül, qar, yağış, külək. Təbii ki, bu onların ilk məşqidir. Onlar örgəşiblər artıq. Bəli. Flash müsahibələr olacaq az sonra. Yenə də futbolçular öz mövqələrini dəyişirlər. Vüqar Nadirov da öz amplasında zərbələrini yerinə yetirir. Vüqar Nadirovun daha bir qolu. Təbii ki, bu qol olmadı. Desək yalan olur. Vüqar Nadirov karyerasında o qədər qollar vurub ki, cərmə zərbələrindən. Sən yanından da onun Twente'yi vurduğu qol. Bəli. Twente'ydi yoxsa... Siz yəqin ki, başı üzərindən o sensasyon qol məhz... Yox, Saint-Étienne. Saint-Étienne olmuşdu, bəli. Saint-Étienne vurduğu qol. Fransa klubuna məhz Saint-Étienne vurulmuşdu o qol. Saint-Étienne vurduğu qol. Fransada keçirilən oyunda. Milli komandada da onun qolları olub cərmə zərbələrindən. Və kimpiyon... Nə baş verdi burada? Bəli, cərmə zərbələrindən olur. Sən milli də, sən klub da. Doğru. Top kameramanımızın burnuna dəydi. Şok. Fədakar Bakı Sporting əməkdaşı və kameramanı
ne bileyim fotoğrafı, 5 parmağında 5 marifet olan Baku Sporting Futbol Kulu'nun mətbuat xidməti rəhbərinin köməkçisi, ne bileyim, daha ne demiyorlar, bircə meydançaya girib top qopmağı qalıb, onun da arzusu ürəyində qaldı da, o neynəsin. Fərid müəllim öz iradını bildirir. Al plaxındadır. Fərid Məmmədov, əziz dostlar. Öz iradlarını bildirdi. Taktik tövsiyələrini nəsib verir. Darıxmışdım stadionu mərkəzindən girib, stadionun kənarından girib, stadiona daxil olub, meydançaya daxil olub görüntülər çəkməyə, müsahibə eləməyə, ümumiyyətlə ümumi olaraq bu atmosferə şərh etməyə maraqlı atmosfer və Vüqar Nadirov, Fərid Məmmədov vəhdətində Baku Sporting U12 komandasının bugünə olan məşq prosesini sizə təqdim edərkən kameraman Rəsul Xalıqov danışan olan tabi. Nə baş verdi burada? Ha, Nadirov! Və gol! Top qapıdadır. Sonra, Seyid! O bizim bayaq müsahibə aldığımız oğlandı, yoxsa yox? Seyir. Yox. Yani burada bir Seyid yoxdur ki. Və yenə təkrarlanır. Bu arada Baku Spo TV YouTube kanalı və Baku Spo Instagram səhifəsinə yazan Baku Spo Instagram səhifəsində. Yox, üzr istəyirəm. Yox, nə deyəcəm? Nə deyəcəm? Baku Sport Baku Spo YouTube kanalı Sport Plus 105 FM Instagram və Sport Plus 105 FM YouTube kanalına yazan hər bir kəsə təşəkkürümüz var. Salamlar var. Biz də onlara salam göndəririk. Kənardan döyüş kiməsə asan, rahat görünür, amma inanın mənə futbolçu olmaq çox çətindir. Yağışda, qarda, küləkdə, istidə, soyuqda, meydançada olmaq, zədə almaq, travma almaq, istər fiziki, istər mənəvi, fərqi yoxdur. Oy, oy, oy. Futbolçu olmaq çox çətindir. Hüseyin Məmmədovun çox köbut bir səhvi, top məhz onun ayağı altından. Ayağın altından. Altından. Kim nəsə kənarda deyir ki, futbolçular falan qədər qazanır. Neymarlar, Ronaldolar, Messilər, nə bilim, o su, bu su, milyonlar qazanır da. Amma inanın, o milyonları çox əziyyət baxısına əldə edirlər. Bugün Baku Sport 12 komandasında hal-hazırda məşq prosesində gördüyünüz uşaqlar gələcəyin Neymarları, Messiləri, Ronaldoları, İbrahimovları. Mükəmməl bir zərbə bu arada vurulur. Zərbəni vuran isə olacaqlar inşallah. Zərbəni vuran, qolu vuran isə daha doğrusu məhz Əli idi. Əli. Bu U12 komandasının yeni məhz gəlb olunan Əli. Yoxsa yox? Xeyr, xeyr. Əvvəldən var idi. Bəli, bəli, bəli. 9 nömrəsi. U12 komandasının 9 nömrəsi. Hər adam 9 nömrə. Bombardir. Xoşbəxtliyinə nail ola bilər. Təbii ki, bu çox məsuliyyətli bir işdir. 9 nömrə olmaq. 9 nömrə geyinmək, 10 nömrə geyinmək. Bəli. Və burada Anar nə məmşə futbol oynayanda 11 nömrə geyinirdi. Və burada adını çəkdiyimiz Əli hal-hazırda penalti yaratdı. Top onun əlinə dəydi və top onun komandasına daha başa gəldi. Penalti, gəlin penaltiyə baxaq. Burada penalti yerinə yetirir. Mən düşünürəm rakursu dəyişək. Penalti. Zərbə vurulur və top qapı dirəyinə tuş gəlir. Oyun isə vura bilmədi. Oyun isə davam edir. Amma dünən penaltini Emin Mahmudov vurdu Azərbaycan Serbiya oyununda. Digər ki, o vurulan penalti işimizə yaramadı. Bəli. 865 günlük qələbə qazana bilmirik. Futbol milli komandamızdan söhbət gedir. 865 gündür. Rəsul Xalıqov. 865 gün. Bu hətta 2 ildən çox. Katastrofik bir yanaşma. Katastrofik bir yanaşma. Fantastika, sensasiya, bilmem ona nə ad verirsiniz verin, amma 865 gündən söhbət gedir. Təbii ki, millimizin oyunu çox da ürəy açan olmasa da, Baku Sporting komandasının məşqi və ümumi oyun ürəy açandır. Alkulat, ürəy açandır, daha da çox. Biz buradayıq. Bəli, bəli. Deməli, flash müsahibələr olacaq birazdan Vüqar Nadirov. İzləyicilərimizi çox gözlətməyək təbii ki. Fərid Məmmədov. Biraz daha bir fasilə olanda məhz flash müsahibəyə. Uşaqları flash müsahibəyə. Nəzərə al ki, bundan sonra məşq olmayacaq da, düzdürmü? Bundan sonra məşq. Baxıncı məşq prosesidir. Bəli, bəli, bəli. Ona görə də uşaqları və Fərid Məmmədov Vüqar Nadirov flash müsahibələrdən olacaq. Taraf rolları uğurlayıb müsahibələrdən alacaq. Qapıya doğru zərbə olacaq mı? Xeyr.
Ötürmə. Geniş oynayın deyir Neymət Madrov. Ötürməsi. Yo. Devam ederken. Nazim Babayev'i salamlayıram. Benim aziz dostum Azerbaycan atletikasının, yüngül atletikasının çok önemli siması Azerbaycan'ın 2021-ci ilde, yani təxirə salmış Tokyo Olimpiya oyunlarında təmsil edilen şəxs. Salamlayıram. Instagram'da bize salam gönderdi. Teşekkürler. Bizi çox adamlar salamlayır. Ben hər birinə ayrı-ayrı teşekkür ederim. Bəli, məhz burada izləyicilərimiz yazır. Gələcəyimiz uğurlar. Salamlar hamısına. Teşekkürler hamısına. Bakı Spor TV YouTube kanalı və Sporting Sport Plus 105 FM YouTube kanalı. Abunə ola bilərsiniz. Canlı yayınlarımız orada devam edərkən, Instagram'da da devam edərkən. Bakı Spor 105, Bakı Spor TV YouTube kanalı. Bakuspo TV YouTube kanalı. Bir daha da vururam. Bakuspo TV YouTube kanalına abone olabilirsiniz. Tamerlanlı riskli hareketler. Ancak top hal-hazırda səhv ünvana türüldü. Ancak fasilə yarandı ve düşünürüm. Sport Plus 105 FM YouTube kanalı vasitəsilə abone olabilirsiniz dostlar. Vüqar Nadirov benim aziz dostum, değerli kardeşim. Ve biz hal-hazırda flash müsahibəni. Görev hazırdır mı Nadirov? Etmək istəyirik. Nadirov vurur. Abstriye Tommy. Hala gözlüyə deyəsən. Üstünü vurmak değil. Yani daha bir zərbə onu gördü gözlüyə. Spor mu? Gəlin. Gəlin, bir dəfə. Yine deyəsən nəsə olacaq. Çatıracaq. Sadəcə olaraq nələrsə olacaq, onu gözlüyə görək yaxında nə baş verir burada. Oyun artıq başladı. Yani onu da oyun başlatsa. Mən deyim, fasilə zamanı bunu, bu fasilədən istifadə edib. Ama alınmadı. Yani tam sürətini nakı dediğim məşq prosesləri davam edir. Bəli, bəli. Daha bir göynən asma, ancaq bu ötürmə. Hal-hazırda canlı yayımız neçə dəqiqə davam edirsə deyəcəm. Oy, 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 topda. Top qəbul etmədə səhvə yol verdi. Hücumçumuz 59 nömrə və çox ümid edirik ki, zədə almadı. Figo! Figo ötürməsi. Neçə dəqiqə canlı yayımız davam edir? Canlı yayımız artıq 28 dəqiqədir ki, davam edir. Yəni, bir saatdir Instagramda normalda, o yüzden bu bir saatte bunları sığdırmaya çalışacağız size. Bəli. Vüqar Nadirov ekranlarımızda. Yavaş, Figo vurmayla. Ha! Allah verdi. Top kapıçıdadır. Kapıçı Allah verdi, səhv ötürmə etdi, ancaq yenə də Vüqar Nadirov topu topa gələndi. Sadəcə olaraq Vüqar Nadirovun ötürməsinə heç kim tapılmadı. Və yeni qapıçılarımızdan biri də Allah verdidir. Bunu da istərdim qeyd edək. Çox təcrübəli və çox yeni cəlb oldu kluba. Bəli. Yeni cəlb oldu. Tamam. Siz də uşaqlarınızı Baku Sportingə yazdırmaq istəyirsinizsə, Ruslan 93 idman kompleksi Qaraqarayeva yaxınlaşa bilərsiniz. Əgər istedadlısınızsa uşağınız əziz dostlar. Əlinin zərbəsi və gol. İstedadlı uşaqlara ehtiyacımız var. Daha bir filialımız isə Mars hazırdadır. Bəli. Oyun get-gedə öz dinamikası ilə sürətlənir. Daha bir ötürmə və Hal-hazırda mərkəzdə ötürmə gedir. Sağ cınaqdan və oyun dayandı. Sağ cınaqdan və sol cınaqdan. Vüqar Nadirov, əziz dostlar, mənim əziz dostum, dəyərli qardaşım, Baku Sporting futbol klubunun icraçı direktoru. Buna baxmayaraq, stadionda, meydançada uşaqlara öz futbolunun sirlərini başa salır, əziz dostlar. Daha bir zərbə Vüqar Nadirovdan, qapıçı, xilas edə bildiniz qapısına. Daha bir zərbə indirir və... Haydi Nadirov, zərbə! Bu dəfə də qapıçı, xilas edə bildiniz qapısına. Bəhruz Şəfiyev, salamlayırıq sizi. Yox, bu həftə efirimiz olmadı, amma aprelin 6-sı tarixində qonağımızla bərabər
Azərbaycan radiosu 105 FM-də Sportfilik layihəsini dinləyəcəksiniz. Bu arada deyim ki, tərəfdən çərşənbə axşamı saat 15:05-də Azərbaycan radiosu 105 FM-də Sportfilik layihəsi Anar Nəbinin təqdimatında çatdırılacaq. Və hər həftənin ikinci günü 105 FM-də Azərbaycan radiosunda yarışlar, xəbərlər, qonaqlar, rubrikalar, maraqlı müzakirələrlə dolu proqramı hər həftənin çərşənbə axşamı saat 15:05-də 105 FM-də Anar Nəbinin təqdimatında Sportfilik layihəsində dinləyə bilərsiniz. O zaman küçük mini toplandı diye ne diye stadyonun kenarında match prosesi devam edir diyenə. Biz bu canlı yayımızı saxlayırıq. Amma YouTube ve Instagram səhifələrimizi ekleyirik. Siz deyə biləcəksiniz. Məşqin sonuna doğru biz daha bir canlı yayım açacağıq. Məşqin sonuna doğru daha bir canlı yayım açıb flash müsahibələr həm futbolçulardan, bax sportçunda top kullanan futbolçulardan, həm də Nadirov, Rüqar və Məmməd Fəriddən alacaq əsaslar. Bəli. Hələlik.